Teçi nəzərə tutulan növbəti buraxılışında xoş gördük hər birinizə, hörmətli tamaşaçılar. Bu dəfə də sizə maraqlı sujetlərdən, rubrikalardan göstərəcəyik, maraqlı qonaqlarımız da olacaq. Odur ki, sabahın xeyir olsun. Sabahın xeyir Orxan, sabahınız xeyir əziz tamaşaçılarımız. Ayın 9-u saat 9:00-da hər birinizi xoş gördük. Saatımız 9:00-ı göstərsə İdman TV-də, İdman Səhər efirdədir. Və bugün də əli dolu gəlmişik, sizin üçün çox maraqlı bir veriliş təqdim edəcəyik. İndidən demirəm nələr olacaq, amma bir az deyim də, hə Orxan, canlı bağlantımız olacaq, sujetlər, rubrikalar sənin dediyin kimi, elə isə İdman Səhəri izləməyə dəyər. Biz başladıq. Başlayırıq İdman xəbərlərinə, çünki saat... Ona hələ bir xeylağı var, ona görə də idman xəbərlərinə başlamaq istəyirəm. Özü də Çempionlar Ligasından. Bugün UEFA Çempionlar Ligasında yarın final mərhələsinin ilk oyunu keçiriləcək. Real Madrid Manchester City-ni qəbul edəcək. Qeyd edəyim ki, bu komandalar arasında 2017-ci ildən bəri bu artıq 5-ci qarşılaşmadır. Bu 5 qarşılaşmanın yalnız birində Real Madrid qələbə qazanıb. O da ötən il Çempionlar Ligasının yarım final mərhələsində Real Madrid Manchester City-ni 3-1 hesabla məğlub eləyib finala yüksəlmişdi. Nəysə ki, yeri gəlmişkən İngiltərəli bir futbol mütəxəssisi, futbol veteranı Wayne Rooney-ni yəqin ki tanıyırsınız. O qeyd elədi ki, daha doğrusu belə bir açıqlama verdi ki, Manchester City Real Madrid-i məğlub eləməyəcək, sadəcə əzib keçəcək. Ona görə də gözləyək bugünkü oyunu, həqiqətən böyük maraqla gözlənilir. Real Madrid ümumiyyətlə son vaxtlar o qədər də stabil çıxış eləmir. Ancaq Manchester City-nin bu vaxta qədər gəlib çıxmağı, özü də Bavariya kimi komandanın qapısına daha çox top vurması bir qədər gözlənilməz oldu. Niyə də Manchester City Çempionlar Ligasının bu mövsüm qalibi olmasın? Çünki indiyə kimi komanda hələ baş mükafatı muzeyinə apara bilməyib. Çox maraqlı məlumat idi Orxan. Nəticələri səbirsizliklə gözləyəcəyik və bizim bugün çox maraqlı bir bağlantımız olacaq. Cüdo üzrə dünya çempionatı keçirilir. Qətərə bağlanacaq, Qətərin paytaxtı Dohaya. Bizim əməkdaşımız Əli Tağzadə orada olacaq. Amma əməkdaşlarımız hazırda məşğuldurlar. Görək, bağlana biləcəyimi inşallah bağlanacaq. Amma ona kimi bir məlumatı çatdırmaq istəyərdim. Qoy hazırlaşsınlar. Bəli, hazırlaşsınlar. Əli, eşidirsənsə bizi hazır ol. Birəzdən qoşulacağıq sənə. Bəli. Ulu Öndərin 100 illik xatirəsinə, yubileyinə həsr olunan silsilə tədbirlər davam edir və bunlardan biri də Amerika Birləşmiş Ştatlarında keçirilibdir. New York şəhərində şahmatla bağlı çox möhtəşəm bir turnir keçirilib ki, burada nədir Orxan, əsas xüsusiyyət oldu ki, burada yaş həddi yoxdur. 5-60 yaş arası bütün şahmatı sevənlər, şahmatla məşğul olanlar qoşulub bu turnirə və onda qeyd edim ki, 50-dən çox ölkədən burada idmançılar mübarizə aparır. Nəticələri demək istəyərdim, əlini çox gözlətməyək. Nəticələr odur ki, ən beynəlxalq qrasmeyster Maksim Dlugi birinci yerə qalib gəlibdi və Amerika Birləşmiş Ştatlarında yaşayan bizim Azərbaycanlı şahmatçı Əlizadə ikinci yeri tutub və Amerikalı şahmatçı Daniela Kuller isə üçüncü yeri tutubdu. Təbrik edirik qalib gələnləri. Şahmat biz onu bilirik ki, Ulu Öndər Heydər Əliyev hər zaman Respublikada ilk şahmat məktəblərini açıb və bizim o balacalar üçün hər zaman görüntülər də vardı. O qədər maraqlı idi ki, bizim o indiki çox peşəkar şahmat idmançılarımızdan hər zaman görüşlər keçirib, bağrına basıb, medallar asıb boynuna və bu danılmaz bir faktdır. Nə yaxşı ki, bugün də nəinki Azərbaycanımızda elə ölkədən kənarda da belə bir turnirlər həyata keçirilir. Elə şahmatdan söz düşmüşkən bir şey də qeyd edeyim ki, sən anı işdirsənsə bizi, Əli gözləsin bizi 2-3 dəqiqə. Şahmatla bağlı bir şey demək istəyirəm ki, həmişə şahmatdan söhbət düşəndə, bugün şahmat üzrə Azərbaycanda ən güclü qrasmeysterlər kimdir? Şəhriyar Məmmədiyarovdur, Teymur Əcəbovdur, bir də Allah rəhmət eləsin Vüqar Həşimov idi ki, məhz üçünün Ulu Öndərlə bir şəkli var idi. Həmin o şəkli görənlər yaxşı xatırlayarlar. Onu demək istəyirəm ki, Ulu Öndər həqiqətən həmişə idmançılara xüsusi diqqət verib, onlarla şəxsən görüşürdü. İndi də həmin o missiyanı cənab prezident İlham Əliyev davam elətdirir. Nəysə ki, Əli, eşidirsənsə bizi, ver məlumatlarını səhər tezdən isti-isti. Səbəniz xeyir olsun, Əli. Qətərə bağlanırıq Doha şəhərinə, Əli. Salam Orxan, hər vaxtın xeyir olsun xəyalə, sizi və İdman Səhər izləyicilərini salamlayıram. Qətərin paytaxtı Dohada cüdoçuların dünya çempionatı davam edir və yarışda bugün üçüncü gündür. Arxada qalan iki gün ərzində təəssüf ki, atletlərimiz medal qazana bilməyib, xatırlatmaq kimi demək olar ki, ötən gün üç idmançımız tatami üzərinə çıxdı. 66 kiloqramda Orxan Səfərov startda Fransalı rəqibini məğlub etsə də, üçüncü mərhələdə İtaliyalı cüdoçuya uduzdu.
Qadın idmançılarımızdan ikisi mübarizəyə qoşuldu. 52 kilogramda Gültac Məmmədəliyeva da ikinci mərhələdən mübarizəyə qoşulmuşdu. O, əvvəlcə Argentinalı rəqibini məğlub etsə də, daha sonra Fransalı məşhur idmançı judo həvəskarlarının çox gözəl tanıdığı Amandin Buşara məğlub oldu. Aydan Vəliyeva da 52 kilogramda çıxış edirdi. O da startda nailiyyət əldə etdi. O da o birinci mərhələdə mübarizəyə qoşulmuşdu. Əvvəlcə Kosovalı idmançıdan üstün olsa da, daha sonra İtaliyalı rəqibi ilə bacarmadı. Təəssüf ki, medal əldə edə bilmədik, amma bugün millimizin liderlərindən, millimizin əsas ümidlərindən Hidayət Heydərov 73 kilogramda mübarizəyə qoşulacaq. Xatırlatmaq yerinə düşər ki, o dünya çempionatının birinci mükafatçısıdır, Avropa iki qat Avropa çempionudur. Bir çox mötəbər yarışda, böyük turnirlərdə bayrağımızı zirvələrdə dalğalandırıb və dünya çempionatında əlbəttə inanırıq ki, bizi sevindirəcək daha yüksək əyyarlı medalla komandamızın hesabına ilk mükafatı əlavə edəcək. Əlbəttə, növbəti günlərdə də biz sizi məlumatlandırmağa çalışacaq. Gün ərzində də sözsüz ki, idman xəbərin buraxılışlarında daha ətraflı məlumat verməyə çalışacaq. Hələlik isə Qətərin paytaxtı Dohadan deyəcəklərimiz bu qədərdir. Sözü yenə sizə ötürürəm. Çox sağ olun, Əli. Deyəcəklərimiz bu qədər dedin, Əli. Ancaq həqiqətən ətraflı məlumat verdim. Minnətdaram, işləyirlər. Uşaqlar bu dəqiqə Dohada da işləyirlər. Bilmirəm, hava şəraiti hal-hazırda Dohada necədir. Ancaq dayanmadan çalışırlar bizim üçün. Səhər-səhər isti-isti məlumatlar verdilər. Nəyəsə ki, keçid alaq dünya çempionatından söz düşmüşkən, mən istəyirəm boks üzrə dünya çempionatından da bir-iki kəlmə deyim. Çünki dünya çempionatı da məhz İdman TV ilə canlı yayımlanır, hörmətli tamaşaçılar. Dünənlərdə bir neçə görüş olub, ancaq bizi sevindirən iki qarşılaşma olub ki, deməli, 16-da bir finalda Nicat Hüseynov Tayvanlı rəqibini 5-0 hesabı ilə məğlub eləyib və 8-də bir finala yüksəlib. Onun növbəti rəqibi, deməli, bugün keçiriləcək görüşdə Venezuelalı idmançı olacaq. İdmançı olacaq. Bundan başqa Alfonso Dominguez-i də qeyd edəyim. O 8-də bir finalda görüşürdü. Avstraliyalı rəqibini 5-0 hesab ilə məğlub eləyib və mayın 10-da, yəni sabah keçiriləcək görüşdə, deməli, 4-də bir finalda mübarizə aparacaq ki, qələbə qazanacaq təqdirdə yarım finala yüksələcək. Boksçularımıza uğurlar arzulayırıq və İdman TV vasitəsilə canlı izləyə bilərsiniz. Bizə çoxlu-çoxlu medallarla gəlin inşallah, belə deyərdim. Keçid alaq təqvimə. Təqvimə, təqvimdə yavaş-yavaş gəzi-gəzi gedək xəyəli, əməli başlı, ətraflı. Bugün kimlərin anadan olub, kimlərin doğum günüdür? Bizim belə bir ənənəmiz var idman səhərin. Hər gün idman sevərlərə onların o prestij, azarkeşlik etdiyi idmançılar haqqında məlumat veririk və biz də onları buradan gəşək-gəşək təbrik edirik. Bugün kimin ad günüdür, Orxan? Bugün ad günlərindən maşallah boluq bugün də. Hayinkes, doğum günün. Almanyalı futbolçu və menecer. 68 yaş olur müəllimin. Kifayət qədər, yəni futboldan söz düşmüşkən, karyerasının böyük hissəsi demək olar ki, Almanya ilə bağlıdır, Bundesliga-dan bağlıdır. Orada vurduğu qollarla pərəstişkarlarını daim sevindirirdi. Ancaq təklif eləyirəm ki, bizim burada Hayinkes haqqında danışmağımızdansa, təqvim sujetini izləsək daha yaxşıdır. İzləyək. Baxaq. İzlədiyik, sabahınız xeyir olsun, bir daha deyirik, yeni qoşulanlar gününüz aydın olsun. Dünən Qarabağla Qəbələ oynayırdı. Orxan, bu haqda bir məlumat verəsən bəlkə izləyicilərimizə. ...dılar və Qarabağ qazandı. 3-0 hesablı qələbə qazandı, Qəbələni Suraxanda qəbul edirdi. Və bu qələbədən sonra yenə də liderliyini hələ də davam elətdirir. Sona artıq 3 tur qalıb. Növbəti turda qazanılacaq qələbə Qarabağın növbəti. Sadəcə 10-cu çempionluğunu rəsmiləşdirəcək. Turun digər oyunlarından da yəqin ki, xəbərimiz var da. Yəni, bu turun son qarşılaşması idi. Buna qədər Sabah Kəpəzi 3-0 hesabı ilə məğlub eləmişdi Zirə Şamaxını. Turan Tovuz Neftçinin qapısından 4 cavabsız top keçirmişdi. Bu haqda da kifayət qədər günlərlə burada danışmaq olar. Neftçi ilə də özünə gələn deyil, çünki bu klub rəhbərliyindən çox uzağa gedmək mümkün deyil. Sumqayət Səbali qarşılaşmasında da Səbalin 3-1 hesablı qələbəsi qeyd alınmışdı. Qeyd elədiyim kimi, hal-hazırda turnir cədvəlinə Qarabağ liderliyi eləyir, turnir cədvəlinin sonuncusu isə Şamaxı komandasıdır ki, məhz 3 tur, sonuncu turda
Səbai Şamaxı maçı var ki, orada qələbə qazanacaq komanda böyük ehtimalla Premier Liqadakı yerini möhkəmləndirəcək və yaxud da aşağı düşməyə ucuzacaq komanda növbəti mövsümdən birinci divizyonda oynaya bilər. Bəli. Ən azından bunu AFFA-nın baş katibi Sərxan Hacıyev deyib ki, 2-3 ay bundan əvvəl bir komanda gedəcək, biri də gələcək. Ancaq müxtəlif variantlar səslənir. Gah deyirlər, komandalardan heç biri düşməyəcək, əvəzində 2 komanda gələcək. Gah deyirlər, VAR sisteminin Naxçıvanı apara bilmirlər, ona görə Araz Naxçıvanı da Premier Ligaya gətirə bilmirlər. Hansı ki, Araz Naxçıvan sona 5 tur qalmış 1-ci divizyonun qalibi oldu. Biraz qatma qarışıq bir vəziyyət yaranıb ki, mayın axırını gözləmək lazımdır. Nəticələri orada gözləyir. Daha dəqiq məlumatlar veriləcək hörmətli tamaşaçılar. Odur ki, diqqətiniz daim bizdə olsun ki, ən son məlumatları da bizdən alın. Bəli. Daha bir bugün doğum günü olan bir idmançımız var, Ələkbər Məmmədov. Azərbaycan futbolçusu, məşqçisi, SSR-nin əməkdar idman ustası və əməkdar məşqçisi. Daim hər zaman oyunları ilə seçilibdir. Azərbaycan futbolunun əfsanələrindən biri olub. Elə İtaliyada Milanın qapısına, özdə Moskva Dinamosuna, İtaliyada Milanın qapısına vurduğu çox sayılı qolla bunu nümayiş elətdirib. Həqiqətən çox güclü futbolçu olub vaxtında. Nəysə ki, Ələkbər müəllim Allah rəhmət eləsin. Bugün doğum günüdür Ələkbər müəllimin. Mənə elə gəlir ki, ona aid bir sujeti də izləyək, qaydacaq. İzləyək. Bax belə, yenidən efirdə Ələkbər Məmmədovla bağlı sujeti də izlədik. Həqiqətən xoş oldu. Bir daha Allah rəhmət olsun, rəhmət eləsin deyirik Ələkbər Məmmədova. Yaxşı idmançılar unudulmur. Əlbəttə, əfsanələrdən biri idi. Necə ki, Anatoli Banişevskinin adı çəkilir. Eyni zamanda Ələkbər Məmmədovun adı da həmin o siyahıdadır. Nəysə ki, efirimiz davam edir, hörmətli tamaşaçılar. Mən istəyirəm, Türkiyə Super Ligası ilə bağlı bir məlumat verim. Türkiyə Super Ligasında da sona 4 tur qalıb, ancaq vəziyyət orada da bir qədər indidən kimisə çempion olacağını demək, bəlkə nəyə tələsmək olardı. Ona görə də tələsməmək lazımdır. Çünki ötən gün Qaltasaray Başak şəhəri oynuyordu. Bu oyunda Qaltasarayların 1-0 hesablı qələbəsi qeyd alındı. Hansı ki, hər iki komandan baş məşqçiləri Əmrə Bələzoğlu ilə Okan Buruk vaxtı ilə elə Qaltasarayda da, sonra İtaliyanın Interində də bir yerdə çıxış eləmişdilər futbolçu kimi. Əvvəlcədən də böyük maraqla gözlənirdi bu oyun. Ən azından ona görə ki, Qaltasarayın ən yaxın izləyiciləri səbirsizliklə gözləyirdilər Qaltasarayın xal itirməyin. Ancaq Qaltasaray 1-0 hesablı qələbə qazandı və xallarının sayı 70 cədvəlinin lideridir. Sonrakı pillələrdə qərarlaşan Fənərbaxça və Beşiktaşın eyni xalı var. Hər ikisinin 68 xalı var və 5 xal geriyə qalırlar ki, sonuncu, bax, 4 tur çox maraqlıdır Türkiyə Super Ligasında. Xüsusilə də sonuncu turda oynanılacaq Qaltasaray-Fənərbaxça maçı. Deyərdim ki, ən böyük maraqla, həm derbilərdən biridir, həm də ki, ümumiyyətlə, bu oyunun nəticəsi çox şeyə təsir eləyəcək. Bəlkə də elə həmin oyunda çempionluğu kimin qazanacağı rəsmiləşəcək. Odur ki, qeyd edəyim ki, iyunun 11-də keçiriləcək həmin o Qaltasaray-Fənərbaxça maçı. Nəysə ki, gözünüz Türkiyə Super Ligasında olsun. Türkiyə Super Ligasının haqqında hələlik bu qədər. Bəli, yaxşı idmançılardan danışdıq, əfsanəvi idmançılardan danışdıq, amma bizim unudulmayan, hər zaman bizim qəlbimizdə olan ulu öndərimiz var ki, heç vaxt xatirəsini unutmuruq. Çünki idman sahəsində, bütün sahələrdə bizim üçün, biz gənclər üçün, bundan sonra yetişən gənclər üçün bir çox şərait yaradıb, bir çox, yəni bizim üçün hər zaman qucaq açıb ulu öndərimiz və bugün də... Uzun illər hələ ulu öndərin bizim üçün gördüyü işlərdən danışacaq. Və dünyaya səs salacaq onun gördüyü işlər. Əlbəttə, gördüyü işlər əvəzsizdir. Bunu saatlarla bu haqda danışmaq olar. Ancaq mənə elə gəlir ki, həmin o saatlarla danışmaq əvəzinə filmi izləsək daha yaxşı olar. İdman TV-nin efirində sənədli film efirə gedəcək. Həm mayın 9-u, həm də 10-u saat. Xəli 21.00-da, Heydər Əliyev 100 il 9-10 may tarixində 21.00-da İdman TV-nin hazırladığı İdmanımızın əbədi imzası filmi olacaq ki, səbirsizliklə biz özümüz də izləyəcəyik və siz tamaşaçılara da tövsiyə edirik ki, izləyək, övladlarımız da izləsin, hər zaman tanıyaq və xatirəsini hörmətlə yad eləyək. Yeri gəlmişkən anonsu var deyəsən sənan, həmin o filmin anonsu izləyək. Bəli, anonsu izləyək. İnsan uşaqlıqdan, gənclikdən, bədən tərbiyəsi ilə idmanla məşğul olmalıdır. Bizim idmanımızın, bədən tərbiyəmizin çox geniş imkanları var. Biz bunu ümumi xalq hərəkatına çevirməliyik.
Azərbaycan gəncinin, Azərbaycan insanının potensial gücü çox böyükdür. Azərbaycan gənci bir gündə belə bədən tərbiyəsiz, idmansız olmaz. Bəli, anonsumuzu da izlədik. Bugün saat 9:00-da və sabah, yəni mayın 10-u bir daha bu möhtəşəm sənətli filmi izləyə bilərik. Orxan, paytaxtımızda durmadan çox maraqlı, elə yaz fəslidir. Maraqlı turnirlər keçirilir, yürüşlər keçirilir və Bakı sakinləri üçün çox maraqlı gimnastika məşğələləri keçirildi ki, ən çox xanımlar qoşulmuşdu, düzdür, bəylər də var idi. Biz özümüz də gimnastika ilə bağlı sahib İbrahim durmadan çox maraqlı gimnastika dərsləri vermişdi və elə bilirəm ki, İdman TV-də, İdman Səhərdə hər kəs baxdı, gimnastikaya başqa bir həvəs yarandı və çox maraqlı məşğələlər keçirildi. Məşğələlər Bakı Konqres Mərkəzinin ərazisində baş tutdu və burada yaş kateqoriyası yox idi. Yəni, içində idman sevgisi olan, aktiv olmaq istəyən hər kəs bu yarışa qoşulmuşdu və onu da deyim ki, bu əhali arasında gimnastikanın təbliği, idmana marağın artılması və sağlam həyata bir çağırış idi. Mən futbolla davam eləmək istəyirəm, hörmətli tamaşaçılar. Qeyd edeyim ki, region liqasında artıq 4 yarım finalçıdan 3-ü məlumdur. Kimlərdir bunlar? Qusar komandası, bir də Zəngilanın Çinarı. Qalır 4-cü komanda. 4-cü komandanın əslində həftənin bazar günü müəyyənləşməsi lazım idi ki, təxirə salındı. Xəzər Lənkəran 42 və Şəki City komandalarının qarşılaşması təxirə salındı. Aldığım məlumata görə bu həftənin bazar günü cavab oyunu keçiriləcək. Qeyd edəyim ki, bu komandaların ilk oyununda Şəki evdə Xəzər Lənkəran 42-ni 3-1 hesabı ilə məğlub eləmişdi. Sonradan dedilər ki, Xəzər Lənkəran yəni heyətində meydana çıxan bəzi futbolçular elə mövsüm ərzində Tayland çempionatında oyunlar keçiriblər rəsmi. Ona görə də bu oyunun təxirə salınması və Şəkinin növbəti mərhələyə, yəni yarım finala çıxması rəsmiləşəcək. Ancaq məlum olduğu kimi bu komandaların cavab oyunu, qeyd elədiyim kimi, həftənin bazar günü məhz Lənkəran şəhər stadionunda keçiriləcək. Bundan sonra artıq məlum olacaq bütün yarım finalçıların adları. Düzdür, region liqasında reqlamentə əsasən, misal üçün, region qalibi hansısa yüksək bir ligiyə, misal üçün, birinci divizyona gəlməyi əslində reqlamentə uyğun olaraq olmalıydı. Ancaq illərdir biz bunun şahidi olmuruq. Ən azı bölgələrdəki idman azarkeşləri, futbol azarkeşlərini sevindirən nəticələr olsun, yetər mənə elə gəlir. Həndiboldan xəbər vermək istəyirəm. Həndibol üzrə Azərbaycan çempionatının bir çox oyunları var idi ki, təxirə salınmışdı və oyunlar keçirdi. Təhsillə məhsul komandaları qarşılaşdı. Əlbəttə ki, burada bir məlumat nəzərə çatmaq istəyirdim. 7-ci turun oyunları idi bu və burada təhsil maçı qələbə ilə başa vurdu 21-20. Çox az xal fərqi ilə, amma qalibiyyət qalibiyyətdir də, hə Orxan? Bir xal olsa da, iki xal olsa da əsas odur ki, seçilir və qalib olan kim öndədir o qalib gəlir. Və bizim sujetimiz var idi. Sujeti izləyək, sujeti təqdim edək, Orxan. Atıcılıqla bağlı sujetimiz var. Bəli. Dünya kubuq keçiriləcək. Bununla bağlıdır sujetimiz. Mənə elə gəlir, maraqlıdır. Özü də mayın 9-da, deyəsən, bugün başlayır həmin o Dünya kuboku. Elə isə izləyək, sonra qayıdıb daha ətraflı danışacaq. İlin ən əlamətdar idman hadisələrindən birinin başlanmasına 100 gündən də az bir müddət qaldı. Söhbət Bakıda təşkil olunacaq, atıcılıq üzrə dünya çempionatından gedir. Bu münasibətlə, şəhərin mərkəzində təntənəli, rəsmi geri sayım tədbiri də keçirilib. İdman ictimaiyyətinin tanınmış nümayəndələrinin, eləcə də dövlət rəsmilərinin iştirak etdiyi mərasim maraqlı anlarla yadda qaldı. Atıcılıq üzrə Dünya Kubokuna isə bugündən start verilir. Olimpiya atıcılıq növlərində Beynəlxalq Atıcılıq İdman Federasiyası tərəfindən hər il keçirilən Dünya Kubokunun 4 mərhələsindən biri olan yarışa maraq böyükdür. Bilirik ki, bu il Heydər Əliyevin ili elan olunub. Ölkədə çoxlu tədbirlər keçirilir. Həm də hər idman növün, idmanda da çoxlu tədbirlər ki, yarışlar keçirilir yüzilliyi ilə bağlı. Əlbəttə ki, biz bizim idmançılarımıza inanırıq. İnamsız yaşamaq olmaz. Ona görə biz də gözləyirik. Bizim
Ruslan Dunyov da burada iştirak edir. Bəzi uşaqlar, gənc uşaqlarımız iştirak edir. Əlbəttə ki, biz birinci növbədə biz yaxşı bir onlara aid nəticə gözləyirik onlardan. Sonra da indi çalışırlar, bizim məşqçilərimiz də çalışır. Uşaqlarımız da çox istəyirlər, nəyəsə nailiyyət olsun, medal da olsun. İnanıram, bizim idmançılarımız öz sözlərini deyəcəklər. Avqustun 14-də paytaxtımızda başlayacaq atıcılığın bütün növləri üzrə mundialda 2000 ədək idmançı mübarizə aparacaq. Dünya şempionatını idmançılar üçün əlamətlər edən məqam isə 2024-cü ildə Parisdə keçiriləcək Olimpiya oyunlarına 48 lisensiya oynanılmasıdır. Hal-hazırda Dünya Kubuk keçirilir Bakıda ayın 8-dən 15-nə kimi. Biz birinci dəfədir ki, biz bu kompleksdə ayın 26-sında qalmışdıq təlim məşqlərdə. Gündə iki də məşq keçirdi bizdə. Gənclər, uşaqlar bizdə var, ümidimiz olaradı. Amma bu təcrübə üçün, təcrübə qazanmaq üçün. Niyə? Çünki bilirsiniz ki, bizdə avqustun ortalarında dünya çempionatı olacaq. Deməli, indi isə gəlib artısı 650-660 nəfər idmançı ancaq. Biz indi hazırlaşacaq, bizim gənclər biraz da nəticəsini yüksəlsin. Dünya Kubokunda 61 ölkədən 605 idmançının iştirakı gözlənilir. Yarışlarda ümumilikdə 36 medal uğrunda mübarizə gedəcək. Qeyd edək ki, Dünya Çempionatının oyunları avqustun 14-20 tarixlərində keçiriləcək. Doğma kanalımızda Doğma İdman Səhərə baxırıq və aparıcılarınız Məxəyələ və Orxan Süpanda, amma bizim görünməyən əməkdaşlarımız, həmkarlarımız da var ki, bunlardan biri də əzizimiz Sevinç Mikayılıdır. Orxan, Sevinç bugün elə maraqlı bir sujet hazırlayıb, gəlir barəsində, idmançıların ən çox gəlir əldə edən idmançılar barəsində bu mövzu bilirəm ki, hamıya maraqlıdır. Sən nə deyə bilərsən bu haqda? Əlbəttə, gəlir hara gedir. Hara getməyindən xəbərimiz yoxdur, açığı bizim kiminsə pulun saymaq niyyətimiz də yoxdur. Ancaq idmançılar var ki, qab vurub qazan doldururlar. Həmin o idmançılar da birinci ağla gələn yəqin ki, futbolçulardır. Ancaq həmin o siyahıya nəzər yetirəndə arxasını demirəm. Mənə elə gəlir həmin o sujetə baxsa da yaxşıdır. Sujetə baxaq. Bax belə, Sevin, çox sağ ol. Maralı sujet idi. Ən azı bildik kim nə qədər maaş alır, nə qədər pulu var. Vaxt itirmədən qonağımızı dəvət etmək istəyirəm. Vahid Nəzərov, beynəlxalq dərəcəli hakim, əməkdar bədən tərbiyəsi və idman xadimi. Sabahınız xeyir olsun. Buyurun, Vahid müəllim. Xoş gəlmişsiniz. Sabahınız xeyir, gününüz aydın olsun. Əyləşin, buyurun. Buyurun, əyləşin. Sabahınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Öncədən öz minnətdarımı bildirirəm idman verilişinin rəhbərliyinə. Çox sağ olun. Siz sağ olun. Vahid müəllim, ölkəmizdə, paytaxtımızda, bölgələrdə, Ulu Öndərin 150 ilə bağlı bir sıra sizlər, tədbirlər keçirilir idmanın bütün sahələrində. Bax, ağır atletika növündə hansı işlər görülür, hansı turnirlər, elə sizdən eşidək. Öncədən mən onu demək istəyirəm ki, Ulu Öndərin sabah anım günü deyil. Ulu Öndərin diqqətli qayğısı sahəsində Azərbaycanın bütün idman federasiyaları, hal-hazırda yüksək nəticələrə nail olublar. O cümlədən də bizim Ağır Atletika Federasiyası. Ağır Atletika Federasiyasının ilk addımı 1996-cı ildə Atlanta Olimpiya oyunlarında oldu. Ulu Öndər şəxsən özü bizi yola salma mərasimində bayrağa and içməklə, atalıq qayğısı ilə yola saldı. Və o Olimpiya oyunlarında yeganə medalı bizim güləşçimiz Namik Abdullayev Azərbaycana getirdi və bizim Ulu Öndər həmin medalı bir qızıl medal kimi qəbul etdi. Gümüş medal idi, ancaq finalda bilməyənlər üçün deyim ki, hakimlər ucuzdurmuşdular Namik Abdullayev. Bəli, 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 orada haqsızlıq oldu, mən də orada idim, haqsızlıq oldu orada. Bizim ağır atletlər də iki idmançı ilə təmsil olmuşduq orada və bunun davamçısı da 2000-ci ildə oldu, Sidney Olimpiya oyunlarında. Sidney Olimpiya oyunları qabağı biz 1998-ci ildə Azərbaycana Avropanın kubuqunu getirdik. Bu, Ulu Öndərin həmin idmana göstərdiyi qayğıdır, diqqət idi. 97-ci ildə bizim
ölkə prezidentimizin cənab İlham Əliyevin Olimpo komitəsinə prezident seçildikdən sonra ilk medalı ağır atletlər getirdi. O da bizim Məlikov Asif bildiyiniz kimi dünya çempionatından bir gümüş, bir bürünc medalla respublikamıza qayıtdı. 2000-ci ildə Sinney Olimpo oyunlarında biz Atlantada iki idmançı ilə təmsil olurduq. Sinney Olimpo oyunlarında isə 4 idmançı ilə təmsil olduq. Və idmançılarımız 4 nəfəri qızılonluğa düşdü. Bunlardan Süleymanov Elxan idi, Turan Mirzayev idi və yeganə türk qadını idi ki, Tərənə Abbasova. Bəli. Bir də Nizami Paşayev. Ulu Öndər bizi baxmayaraq ki, medal götürməmişdi bizim federasiya, ancaq bütün idman nümayəndələrini mükafatlandırdı. Bu da onun, Olimpiyadan sonra. Olimpiyadan sonra. Bu da onun atalıq qayğısı idi. Elə bax, istəyərdim, Vahid müəllim, xatirələrdən danışaq. Hər dəfə deyirsiniz, idmançıları həm Olimpiyadan əvvəl, həm Olimpiyadan sonra qarşılayırdı, görüşürdü, öz məsləhətlərin, tövsiyələrini. Xatirələrinizdən danışın. Başqa nə deyirdi? Bizim eşitmədiyimiz, görmədiyimiz efirlərdə? Bildiyiniz kimi, şəxsən mən rəhbərlik, Gənclər və İdman Nazirinin rəhbərliyi tərəfindən deyildi ki, biz Ulu Öndərlə görüş olacaq. Mən o görüşə səylə hazırlaşırdım. Oturmuşum özümdə. Neçənci idi bu? O 1999-cu il idi. Olimpo oyunları ikisində qabağı idi. Öncəsi. Bəzi də 2000-ci ildir, yaddaşımıza keçib. O vaxtı qabul etdi bizi prezident aparatında. Mən də böyük bir şey yazmışdım ki, orada deyəcəyəm. Əvvəlcənə hazırlaşmışsın. Hazırlaşmışdım. Mən hələ əlindən... Hələ bundan əvvəlki günündə özür istəyirəm, Vahid müəllim. Həyəcanı da öz yerində. Çox, çox həyəcanlı oldum. Mənim gözümə baxan kimi özümü itirdim. Mən itirdim özümü bir cümlə ilə dedim. Hörmətli bizim prezidentimiz, biz idmançılar çalışacaq ki, Olimpo oyunlarında yüksək nəticələr göstərək və xalqımızı və şəxsən sizi sevindirək. Bu cümlə ilə mən qutardım. Və onu da deyə bilərim ki, federasiyamızın prezidenti mən gələndə deyirəm sizə ki, bir gülmək üçün. Qayıtdı ki, Vahid müəllim, siz əlinizi yumusunuz. Dedim, yox, yumamışam. Siz əlinizi burada deyənlərin hamısının başına sürdün. Bu neyinə alaqədər idi? Ulu Öndərlə biz görüşmüşdük. Niyə görə ki, Ulu Öndərin qayğısı, o diqqəti idmançılarsın çox böyük bir ruh verirdi olanın böyük arenada çıxışlarına. Və onun nəticəsi ki, hal-hazırda Respublikamıza medallar qayıdır. Və ağır atletika, ondan da əlavə 2004-cü ildə 5 idmançı ilə, 2008-ci ildə 5 idmançı ilə, maksimal 2012-ci ildə 5 idmançı ilə təmsil olundu. Və eyni zamanda da Ulu Öndərin həm də ixtisasçılarının yetişməsində böyük rolu vardı. Məsələn, Sovetlər Birliyində mən ümumfutaq dərəcəyə hakim idim. Və eyni zamanda da mütəxəssisləri idman növləri üzrə o vaxt SSR-nin paytaxtı Moskva şəhərində göndərirdi. O mütəxəssislər daha da öz ixtisaslarını artırmaq üçün göndərirdi. Onun içərisində məni də göndərmişdi. Mən də həmin Moskva şəhəri olurdum. Sonra hal-hazırda bizim Gənclər və İdman Naziri hal-hazırda indi təqaüddə deyil, təqaüddə İsmail müəllim idi. O vaxt o göndərmişdi bizim idman növündən. Elmlər namizəyidir, fəlsəfə doktorudur, professordur hal-hazırda. Bizim idman növündə onun çox böyük qayğıları olub, çox köməyi olub. Ki o vaxt yığma komandanın tərkibində o iştirak edirdi orada, öz tövsiyələrini gəlirdi milli yığma komandalara. Və onunla əlaqədər, məsələn, Nizami Paşayev 2000-ci ildə orada da baxmayaraq çox gənc idi, dünya rekordu vurdu Olimpo oyunlarında 203 kg. Mən rəhbərliyə edirdim həmin quruma. Yığma komandanın baş məhsisi idim. Çox yüksək nəticə göstərmişdi. Ondan sonra... O birdən qaldırmada idi yoxsa? Yox, təkanla qaldırmada 203 kg qaldırdı. Və Nizami Paşayev yeganə atletdi ki, Azərbaycanda ağır atletikadan 2 qat dünya çempionudur. 3 qat Avropa çempionudur. Çox nəticələr verir bu. Və Sovetlər Birliyində də bizim bir idmançımız vardı, Hafiz Süleymanov. O Sovetlər Birliyində. Bunu niyə görə deyirəm? O vaxtı Ulu Öndər Moskvada Kremldə işləyəndə, orada da onun qayğısı idmançıların üstündə idi. Biz hissələyirdik onu. Onun qayğısı nəticəsində
məsələn, Hafiz Süleymanov dünya çempionu oldu. Sonra Məhəddin Allahverdiyev, 3 qat dünya çempionumuz. Məhəddin Allahverdiyev, Azərbaycanın tarix qoyan idmançılardan biridir. Sovetlər Birliyində hər idmançı, məsələn, olimp oyunlarına düşə bilmirdi. Ulu Öndərin qayğısı, idmana böyük qayğısı, onun siyasətinin nəticəsində bu cür nəticələrə indi də nail oluruq. Və indi hal-hazırda onun həmən siyasəti, idman siyasətini bizim indiki prezidentimiz, Milli Olimpiya Komitəsinin prezidenti cənab İlham Əliyev davam etdirir yüksək səviyyədə. Və idmançılarımız da yüksək arenalardan Respublikamıza medallarla qayıdırlar. Hal-hazırda da bizim yığma komandalar, bizim federasiya öz səylərini əsirgəmirlər, kömək əlirlər idmançılara ki, bu Paris Olimp oyunlarında daha da çox lisensiya qazana və Respublikamızı layiqincə təmsil edək. Yəni, yarışlardan söz düşmüşkən, bu yaxınlarda İrəvanda Avropa çempionatı oldu. Bildiniz, hər şeydən yəqin ki, xəbəriniz var, bayrağımıza olan hörmətsizlikdən. Sonra Türkiyəli idmançıların Bakıya gəlməyindən, Canan Prezidentlə görüşməyindən, Canan Prezident onları mükafatlandırdı. İstəyərdim, bu Avropa çempionatına toxunaq. İdmançılarımızın bax, ora gedməyindən, qayıtmaqlarından, yarışa qatılmamaqlarından. Buyurun. O, nəzərdə çatdırıram ki, bizim idmançılar həmin Avropa çempionatına səylə hazırlaşmışdılar. Federasiya tərəfindən, Gənclər və İdman Nazirliyi tərəfindən, Olimpiya Komitəsindən köməklik göstərir ki, bizim idmançılarımız bizə düşman ölkədə daha da yaxşı iştirak etsinlər, bayrağımızı qaldırsınlar. Əfsuslar olsun ki, yenə də həmən öz iyrənç şeylərini göstərdilər orada. Bu da, məsələn, bizim federasiya belə bir qərar qabul etdi, dövlətimiz belə qərar qabul etdi ki, biz orada mütləq iştirak etməliyik. İştirakə də gedmişdik. Ancaq bənənçik o bayrağı yandırmağı bizə çox böyük bir təsir elədi. Biz belə bir qərara gəldik ki, biz burada iştirak etməyik, qayıtdıq da ola. Və indi hal-hazırda bizim yığma komanda Afrika oyunlarına hazırlaşır. Deməli, Tunisdə keçiriləcək. Mən inanıram ki, orada... Avropa çempionatı lisensiya xarakterli idi. Ora qatılmadığımız üçün, yarışmadığımız üçün bu dəfə Afrika idi. Orada Beynəlxalq Federasiya belə bir qərar qabul etdi ki, bu lisensiya xalları yığmaq lazımdır axı. 5 lisensiya xalları var, 5 yarışlar var, 5 turnirlər var. Bu yarışları kesmək lazımdır. Ona görə də icazə verildi bizim yığma komanda Tunisdə iştirak etsin. Və eyni zamanda da ki, Kubada olacaq lisensiya xarakterli həmən turnir və axırıncı bu il, deməli, Saudi Ərəbistanında dünya çempionatı keçiriləcək. Yer gəlmişkən siz də gələcəksiniz. Bəli, orada mən bir beynəlxalq hakim kimi, mən bildiyiniz kimi 6 olimp oyunlarının iştirakçısıyam. Sovetlər Birliyində eyləncə bir mütəxəssis yoxdur ki, 6 olimp oyunlarında iştirak etsin. Mən 3 olimp oyunlarında milli yığma komandanın baş məhsi kimi. Şimdi isə hakim, beynəlxalq dərəcəlidir. Singapur olimp oyunlarında Münsul Heyyətin prezidenti idim mən. Yeni yetmələr birinci olimp oyunlarında. Londonda hakimliyə eləmişəm. Axırıncı bu Tokyo olimp oyunlarında dövlətimizi layiqincə təmsil etmişəm. İndi çalışacağımız ki, növbəti bu Paris olimp oyunlarında, bu 7-ci olimp oyunlarına lisensiya alın. Vahid mənim, istəyərdim ağır atletikanın bugünkü gününə nəzər getirək. Niyə bugünkü gününə? İllərlə bizim idmançılar ümumiyyətlə yarışlara buraxılmadılar, diskalifikasiya olmuşdular. Bax, burada preparatlardan sonra ən, deyərdim ki, idman növləri içində ən mürəkkəbi də elə bil ağır atletika. Daim dopinglə bağlı mübahisəli məqamlar, qərarlar ancaq Beynəlxalq Ağır Atletika Federasiyası verir. Daim eşidirsən ki, flankəsən medalı aldılar dünya çempionatından və yaxud da Avropa çempionatından, olimpiya oyunlarından sonra verdilər başqasına. Niyə? Çünki qanında doping tapılıb. Yəni, niyə bu qaranlıq məqamları, niyə Beynəlxalq Ağır Atletika Federasiyası aradan qaldıra bilmir? Bir mütəxəssis kimi istəyirəm sizin fikirlərinizi verirəm. Bilirsiniz, bu doping çox bir bəladır gəlib düşü bu dünya şeyinə, arenasına. Ağır atletika özdə. Yox, bütün idman növlərində var. Acaq bu qədər yoxdur ağır atletika. O cümlədən də ağır atletikada. Bilirsiniz, hal-hazırda yediyimiz o ətdə, produkta o qədər qatırlar ki, davadərman qatırlar ki, onlardan da, məsələn, baxırsınız ki, məsələn, elə preparat var ki, Bugün, məsələn, mildəranat vardı. O vaxt mildəranatı, məsələn, vururdular ki, bərpa olmaq üçün.
Sonra beynəlxalq... Dedilər ki, doping. Beynəlxalq doping nəzarəti qərar qəbul etdi ki, biz o preparatı vurmaq olmaz. Halbuki 6-7 ay bundan öncə o həmən preparatı idmançılar vurmuşdular. Bərpa olmaq üçün. Və həmən idmançılar da dopingə düşdülər. O cümlədən də bizim idmançılar. Bizim idmançılar hal-hazırda, bilirsiniz necə deyim, bizdə təbiət hər şeyi verib. Allah-u Teala bizə hər şeyi verib. Bizim yeməyimiz, suyumuz, hamımız qüvvətli şeylər, neymətlərdir. Və həmən səhvlər üzündən bizim idmançılar düşdülər dopingə. Şanssızlıqda deyə bilərik. Allah qismət eləsin, indi biz dopinglə mübarizədir. İndi hal-hazırda da bizlə mübarizə aparırıq. Gənclər İdman Nazirliyidir, Olimpiya Komitəsidir, Federasiyadır. Biz mübarizə aparırıq ki, bunları hamısı yoluna qoyaq. İnşallah hamısı yaxşı olmalıdır. İndi çalışacaq ki, Paris Olimpiya oyunlarına da biz lisensiya alaq. İnşallah, qismətdir. Məsələn, bu yaxınlarda Respublika çempionatı keçirildi. Orada bizim bir qızımız, səhv etməmişə Günel adı, yüksək nəticə göstərdi. Mə bir mütəxəssis kimi, mən onu analiz elədim. Gördüm, həm Avropada, əgər bu Yerevanda çıxış eləsəydi, mütləq qızıl medal götürəcəkdi. Qızıl medal 100, birdən qaldırmada 111, təkanla qaldırmada 136. Yəni uğurlu iştirakçıdır. Çox iştirak etmədi orada, onun adı yox idi. Amma siz onu kəşf eləmişsiniz. Bəli, bəli, bəli. Və analiz elədik, dünya miqyasında da üçlüyə düşür o. O idmançı üstündə işləmək olar və... Nəticə verəcək o hükmə. O, mütləq. İndi həmin o idmançını biz dünya çempionatında görə biləcəyik. Allah qismət eləsin, qismət eləsin. Çox baxıram ki, o rus demişəm, çox bayvəyli, perspektivli idmançıdır. İnşallah ondan da yüksək nəticəyə nail ola bilər. O perspektivə var onda. Bəzi idmançılarımız da var. Sizin ki, mütəxəssislər lazımdır ki, elə ağır atletikaya. Həmin o idmançıları üzə çıxarsın və ölkəmizə qazandırsın ki, həmin o idmançılar gələcəkdə ölkəmizin üç rəngli bayrağımızı daim zirvələrdə saxlasın, himnimizi daim səsləndirsin. Belə idmançılar lazımdır. Onları da ancaq siz qazandıra bilərsiniz. Yox, bilirsiniz, mütəxəssislər var bizdə. Cavan mütəxəssislər, mənim tələbələrim damısı, hal-hazırda işləyirlər. İllərinizi vermişsiniz ağrafınız. Deməli, mənim tələbələrim var, Respublika Əməkdar Məşqçiləridir. 43 ildir mən idman məşqçi kimi fəaliyyət göstərirəm. İdman kariyeram 1971-ci ildəndir. Bir yedin ömrü. Allaha şükür, dövlətimiz hər şəraiti yaradır. Hər şəraiti yatır. Sadəcə işləyib nəticə vermək lazımdır. Bəli, bəli, işləyib nəticə vermək lazımdır. Hər şey, hər şərait var. Var. İndi inşallah Allah qismət eləsin, indi hal-hazırda ki, Ağır Atletika Federasiyası, Gənclər və İdman Nazirliyi səylə hazırlaşırlar ki, bu həmən bu federasiyanı yenə də həmən ki, səviyyə qaldırsınlar. Ki, məsələn, Braziliyada keçilən olimpiya oyunlarına, məsələn, Azərbaycanın yığma komandası düşə bilmədi, 2000-ci ildə Tokiyaya düşə bilmədi. Bu da həmən o dopinglə əlaqədar idi. İnşallah yaxşı olmalıdır. Bizim ümidimiz böyükdür, sonsuzdur idmançılarımız. Allah qismət eləsin, Allah qismət eləsin. Və ki, onu da qeyd etmək istəyirəm ki, idman elə şeydir ki, məsələn, dünya çempionatıdır, qüvvəsi, gücü var. Ancaq o, ya bəyala qızdan mənə dediniz ki, o dünya çempionatında nəticə göstərə bilər. Ola bilər ki, o dünya çempionatında o getsin, məsələn, o aura onu tutmur. Bu da zaman-zaman vaid mənə, təcrübəyə əsaslanan bir şeydir. Ona görə o turnirlərdə çıxış eləməlidir, məsələn, yarışlarda, beynəlxalq yarışlarda çıxış eləməlidir ki, həmən dünya çempionatına hazır gəlsin. Təcrübə toplasın. Minnətdaram, Vali müəllim. Çox sağ ol. Təəssüf olsun ki, vaxtımız yekunlaşır. Yoxsa sizinlə saatlarla, özü də ağır atletikadan ömrünüzü həsr elədiyiniz bir idman növünə danışa bilərdik. Bir də ki, çağırmışsınız. Çox sağ olun, minnətdaram. Xoş oldu sizi yanımızda görmək. Bax, belə hörmətli tamaşaçılar, bizim idman səhəri ayrılan, ilk seçki üçün ayrılan vaxt yekunlaşır. Sağollaşırıq. 10 tamamda idman xəbərə baxın. Sonra görüşürük ikinci hissədə. Hələlik. Bir daha sabahınız xeyir, gününüz aydın olsun. İdman xəbəri izlədik, hava haqqında məlumatdan da xəbərdar olduq. Dedik ki, qayıdaq idman səhərə, çünki burada bizi qonağımız gözləyir. Elə qonağımızı təqdim eləmək istəyirəm. Bəli, Ramal Aslanov, Azərbaycan Kickboxing Federasiyası prezidenti. Sabahınız xeyir olsun, Ramal bəy, xoş gəlmişsiniz. Ulu Öndərin 100 illiyi ilə bağlı hansı yarışlar, hansı beynəlxalq turnirlər keçirilir və bu haqda bizə məlumat verərdiniz, buyurun. Ümumiyyətcə bildiyiniz kimi, cənab prezidentimiz imzaladı sərəncamasının 2023-cü il Ulu Öndərimiz Heydər Əliyevin ilidir. Və biz də Kickboxing Federasiya olaraq bir çox turnirlər həm ölkə daxili, həm
xaricdə beynəlxalq turnirlərinin keçirilməsini planlaşdırırıq və ilk turnirimiz ilə may ayın 1-də Heydər Əlinin adını daşıyan Milli Müdafiə İnstitutunda təşkil edildi. Çox möhtəşəm bir həm açılış mərasimi, həm yarışımız keçdi. Yarışda Milli Məclisin sədr müavini Zənab Adil Əliyev, Gənclər və İdman Naziri Fərəd Qayqov, Mariana xanım, Azərbaycan, Qalib Azərbaycan ordusunun 8-ə yaxın generalı iştirak elədi və eyni zamanda həmin akademiyanın məzunları, şəhid ailələrimiz, qazilərimiz hamısı iştirak elədi. Yarışımız çox möhtəşəm keçdi. 2 saata yaxın açılış mərasimi oldu. Məhz Ulu Öndərin adını daşıyan bu hərbi məktəbdə, hərbi əvvəl akademiyaydı, hazırda universitetdə. Bəli, bunun rəmzi mənası var idi yəqin ki. Əlbəttə ki, biz elə açılışdan əvvəl biz orada Ulu Öndərin heykəli qarşısında gül çəkləri düzdük və yəni yarışımız oradan başladıq. Əsas da orada yetişən gənc zabitlərimiz idmanı hiss eləsinlər və sağlam ruhda böyüsünlər və elə həmin yarışda 3 idmançı da Hərbi Akademiyanın institutun 3 gənc zabitləri də iştirak elədi. Onlardan ikisi qalib gəldi. Elə. Sağlam ruh dediniz. Ulu Öndərin elə bir devizi var idi ki, sağlam bədəndə sağlam ruh, eyni zamanda gəncliyi ilə bağlı idi ki, həmin o gənclər, orada həmin o məktəbdə yetişən gənclər vaxtı ilə Ulu Öndərin xeyr duası ilə təməli qoyulan bir məktəbdə yetişən gənclər illər sonra işğalda olan torpaqlarımızı işğaldan azad elədilər. Məhz bugün elə həmin məktəbdə yarışın keçirilməyə həqiqətən alqışa layiq bir addım idi ki, həmin məktəbdə hal-hazırda da o gənclər yetişir ki, gələcəkdə həmin o sağlam gənclər vətənimizin keşiyində duracaqlar. Mənə də gəlir ki, həqiqətən bir alqışa layiq bir yarış keçirilib. Yarışın nəticələri haqqında sizə məlumat verəsiniz. Nə qədər idmançı iştirak elədi? Hansı nəticələr sizin ürəyiniz, məsələn, əvvəlcə hansı nəticələr gözləyirdiniz, hansı nəticələr qeydə alındı? Gələcəkdə bu gün yer tutan idmançılar gələcəkdə beynəlxalq arenalarda ölkəmizi təmsil edəcəklərmi? Bu yarış 600-ə yaxın iştirakçı ilə keçirildi və biz sonuncu gün may ayının 1-i Qala Gecə təşkil etdik. 9 ən güclü seçmə döyüşçüləri peşəkar arasında döyüşdürdük. Və burada qalib gələn idmançılar inşallah 6-cı ayın 11-də Misirdə Heydər Əliyevin xatirəsinə növbəti beynəlxalq turnirdə güclərini sınayacaqlar inşallah. Və inşallah buradan da biz yenə qalib gələcəyik. Bu bizim ənənəvi, biz artıq 2013-cü ildən bu yana Heydər Əliyevin xatirəsinə kubok turnirlər keçiririk. Bəli, biz Cənubi Afrikada, Zarda döyüşmüşük, belə deyək. Mən özüm də iştirak eləmişəm o yarışlarda. Sonra Azərbaycan Qırğızstana, Asiyaya qarşı Qırğızstanda bir şeşdə keçirmişik, Azərbaycan Avropaya qarşı Viyanada keçirmişik, sonra Rusiyaya qarşı keçirmişik və Bakıda dünya idmançılarına, peşkar döyüşlərinə qarşı keçirmişik. Bu artıq bizim 8-ci turnirimiz idi. İnşallah qarşıda və ölkə daxilində inşallah planımızda var ki, Şuşa şəhərində güc strukturları, hərbiçilər arasında böyük bir kickboxing yarışı keçirmişik. Çox maraqlı təşəbbüs. Mənfur düşmənlərimiz də bizim həm hərbiçilərimizin, həm idmançı olduqlarını, güclü olduqlarını. Olsa görüblər, ancaq bir daha nümayiş etdirməyə daha maraqlı. İnşallah planda bunlar var, inşallah gerçəkləşdirə bilərik. Kickboxing elə bir idman növüdür ki, əslində qeyri-olimpiya idman növü hesab olunur. Ancaq gəlin belə danışaq da, Ulu Öndər də hələ o vaxtlar heç vaxt olimpiya növü və yaxud da qeyri-olimpiya növü ilə idman növlərini fərqləndirməyib bir-birinə. Bütün idmançılara eyni münasibəti göstərir. Ümumiyyətcə, Ulu Öndərin hakimiyyətə gəldikdən sonra tək idmanı, digər sahələrdə deyil, eləcə də idmanı da gənclər siyasəti önəmli məsələlərdən birinə çevirdi və 93-cü ildən elə təməlini qoyaraq özü şəxsən idmançılarla görüşdü, onların mənzil və digər sosial problemlərinin həllinə təməlini qoydu və bu işin davamını da cənab prezidentimiz davam etdirir. Yəni, bu həm tək adə o görüşlər idmançılara böyük bir motivasiya verirdi. Biz hər bir idmançının arzusu olur ki, cənab prezidentdən görüşlər, mükafat alsın. Yəni,
idmançılarında o Azərbaycanda tikilən idman qurğuları, Azərbaycanda keçirilən o vaxtlar bildiyiniz kimi ölkə biraz problemlər çox idi. Yeni müstəqillik qazandığı dövrlərdə dövrlər idi. Yəni bu da cənab prezident ulu öndərimizin belə deyək idmanı daha çox inkişaf etdirməsi və ölkədə ölkəni digər beynəlxalq arenalarda təmsil etmək üçün idmançılara və gənc savadlı gənclərimizə belə deyək inkişaf etdirməsinə köməklik göstərməyi vacib bildi. Və elə günbəgün bölgələrdə yaranan yeni idman kompleksləri, idman kompleksləri elə buna nümunə idi. Gərək imkan, şərait ola ki, idmançı da həmin o zallarda məşq eləyib, gələcəkdə ölkəmizi beynəlxalq arenalarda təmsil edəsin. Hal-hazırda da bugünkü günümüzdə Azərbaycan dünya idmanında elə ön sıralardadır. Sübür yerdir. Bəli, sübür yerdir. Artıq elə kickboxçularımız olsun, biz artıq ilk üçlüyə komanda Qabaqlar bizi heç yarışlara gedəndə tanımırdılar. Azərbaycan harada yerləşir, harada. Azərbaycan ki, boks işçisi var. Bizim idmançıları, idmançılarla püşkatmada ilk döyüşlər düşən idmançılar həyəcanlanırlar belə deyək. Bilirlər ki, uduzublar. Ramal bəy yarışlardan danışdıq, idmançılardan danışdıq. 2 dəfə dünya çempionu olmuşuz, 13 dəfə Azərbaycan çempionu olmuşuz. Bax, indiki milli yığmamızda vəziyyət necədir bu haqda? Bir peşəkar idmançı kimi, buyurun. Mən uzun illər yığma komandaya kaptanlıq etmişəm. Azərbaycan yığması günü-gündən inkişaf edir. Bizim sonuncu elə İslam Həmrəliyi oyunlarında biz 3 qızıl, 5 gümüş, 7 bürünc qazandıq. Azərbaycan idmançıları arasında, idman növləri arasında 3-cü yerdə idik. Məsələn, güləşdən gimnastika 3-cü Azərbaycan kickboxing federasiyası oldu. Ümumiyyətlə, gənclər arasında ötən il biz dünya çempionatında 7 qızıl medal qazandıq. Yəni, 93-cü ildən bu yana bizim kickbox yəni günü-gündən inkişaf edirik, belə deyək. Getdikcə ildən ilə nailiyyətlərimiz daha da yaxşılaşır. Qarşıda bu il bizim gənclər arasında Avropa çempionatı İstanbul şəhərində və bu ay elə ayın 17-si İstanbul şəhərində yenidən dünya kubokuna gedəcəyik və Portuqaliya Lissabon şəhərində böyüklər arasında dünya çempionatı gözlənilir. Yəni tam gücümüzlə hazırlaşırıq. Hal-hazırda yığma komandamızın təlim məşq toplanışları gedir. İnşallah yəni ötən ilki nəticələrimizi bu ildə təkrarlamaq və ondan üstün olmağa çalışacağıq. Federasiyanın kütləviliyi ilə bağlı gördüyü işlərdən istəyərdim danışaq. Bu günləri, misal üçün, kickboxingə yazılmaq istəyənlərin sayı çoxalır və yaxud da əksinə? Kickboxing idman növü Azərbaycanda ən populyar idman növlərindən biridir. Bizim 10 minlən çox idmançımız var. Bizim Kickbox Federasiyasının fəxri prezidenti Cənab Adil Əliyevin eləcə Dorxan mənim federasiyamızın prezidentinin, yəni qoyduğu planların əsası kütləviliyin təmin olunması. Bizdə yarışlarda mindən artıq iştirakçı olur gənclər böyüklər arasında. Yəni o qədər böyük tələbə idman zallarımızda da, yəni 100-dən artıq klublarımız, cəmiyyətlərimiz bölgələrdə vəziyyət necədir? Bölgələrimizdə də, yəni bizdə ayrı seçicilik demək olar ki, yoxdur. Bizim Gəncədə, Mingəçevirdə, digər rayonlarda Qazax, Şəmkir, bütün bölgələrimizin əksəriyyətində yəni kickboxçularımız yetişirlər. Hal-hazırda yığma komandamızda da Gəncə idmançıları var, Şəmkirdən idmançılarımız var, Qubadan idmançılarımız var. Yəni Ən yaxşı idmançılarda məsələ bizim başımızın tacı olan bölgələrimizdən çıxır və oradan da bu danılmaz bir faktdır. Bölgələrdən daha çox hansı rayonlardan xüsusi fərqləndirərdiniz ki, oranın məktəbi bugün daha güclüdür? Gəncə, Quba idmançıları, Sumqayıtdan idmançılarımız var. Yəni, bizdə hamısından var. Sumqayıtda olduğuna görə demirəm əslində, Raman. Sumqayıtda oradan yaxşı məktəb var Sumqayıtda. İstənilən idman növündə görürsün, Sumqayıt idmançıları həmişə seçiliblər. Qarşıda dediniz, hansı yarışlarınız var? Qarşıda bizim inşallah bu ayın 17-si Dünya Kubok olacaq Vaku versiyası üzrə. Daha sonra 6-cı ayın 11-i Misirdə Ulu Öndərimizin xatirəsinin növbəti bir 9-cu turnirimizi təşkil edəcəyik Misir idmançılarına qarşı. Daha sonra Avropa çempionatı gənclər arasında yenə Vaku və Lissabonda Portugal noyabr ayında Vaku Dünya çempionatı böyüklər arasında keçiləcək. Eyni zamanda planlarımızda Şuşa şəhərində bizim bəyək vurguladığım kimi hərbçilər arasında və güc strukları arasında böyük bir yarış keçirmək Heydər Əliyevin xatirəsində böyük bir peşəkar turnir keçirməyi planlaşdırırıq. Bugün bir qədər əvvəl verilişimizin əvvəlində olimpiya və yaxud da qeyri-olimpiya növlərindən danışdıq. Bugün olimpiyadan proqramdan salınmasa da kickboxing həqiqətən ölkəmizdə böyük maraq var. Misal, karate də olimpiya növü deyildi. Ancaq son olimpiyadada gördük ki, iki karateçimiz birdən-birə, hətta deyərdim, bəlkə bir az boşluq buraxmasa edir, Rəfail bəlkə də çempion olardı. Eyni zamanda qızımız da. Hər ikisi gümüş medal qazandı. Nəyəsə ki, demək istədiyim başqadır. Bugün bilmək olmaz, olimpiya proqramında elə idman növləri var ki, açığı bir o qədər marağımız yoxdur Azərbaycanlı.
kickboxingi olimpiya programına əlavə eləsələr, biz elə ilk olimpiya oyunlarında kickboxçılarımız medal qazana bilmək gücündədirlər. Yəni istəyirəm bu sualı. Belə deyim ki, kickboxing artıq olimpiyadaya addım-addım yaxınlaşır. Biz ötən il İslam olimpiyadasının İslam oyunlarını döyüşdük. Kickboks mən özüm də orada iştirak elədim və bu il inşallah Avropa oyunlarında Azərbaycan idmançısı lisensiya Fərid Ağamollanov lisensiya qazanıb Avropa oyunlarında iştirak edəcək və növbəti addım isə gələcəkdə inşallah olimpiya oyunlarında Azərbaycan kickboks ümumiyyətlə kickboksing idman növü proqramda göstərilməyi planlaşdırılır. Yəni 90% kickboksing idman növü orada olacaq. İnşallah. Ki idmançılarınıza uğurlar arzuluyorum. Çox sağ olun. Təşəkkür edirik. Bilirik ki, bu dəqiqə görülən işləri xüsusilə vurgulamaq lazımdır. Özləri dilə gətirib deməsələr də bunu qeyd eləmək lazımdır. Minnətdaram, səhər tezən gəldiniz. Mən sizə təşəkkür edirəm dəvətinizə görə. Xoş oldu. Çox sağ olun. Uğurlar. Sağ olun, təşəkkür edirəm. Bax belə hörmətli tamaşaçılar, bizə bu günlük ayrılan vaxt yekunlaşır. Sağollaşırıq, getməliyik. Bəli, amma bizi İdman Səhəri izləyə bilməyənlər heç təəssüflənmirsiniz. Çünki İdman TV-nin YouTube səhvəsi var və Instagram səhvəsi. Rahatlıqla əyləşib, rahat-rahat İdman Səhəri izləyə bilərsiniz və faydalana bilərsiniz. Əziz həmkarım Orxanla mən bugün gedirəm. İstafeti ötürürük dəyərli Könül və Nurlana. Sabah onlar olacaq efirdə İdman Səhəri izləməyə dəyər. Hələlik!